Pakistanın Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Bilal Haye beynəlxalq ictimaiyyəti Kəşmir məsələsində ədalətin təmin olunması üçün səsinə yüksəltməyə çağırıb. Haye Hindistan rəhbərliyinin Kəşmirdə xalqa əsasız təzyiqlər göstərdiyini deyib. Faktlar video görüntülər şəklində təqdim olunub. Səfir mətbuat konfransında çıxışı zamanı Kəşmirin qanunsuz olaraq işğal edildiyini və burada 2019-cu ildən etibarən yüzlərlə Kəşmirlinin qətli yetirildiyini, həbsolunduğunu Əhalinin 732 gündür ki karantində saxlandığını bildirib. Ali diplomat bu məsələdə Pakistanın yanında olduğu üçün Azərbaycan rəhbərliyi və xalqına minnətdar olduğunu ifadə edib. Bu cinayət fərdi bir nəfərə qarşı törədilməyib. Bütövlükdə cəmiyyətə qarşı törədilib. Bəzi beynəlxalq humanitar təşkilatlar Cəmmü və Kəşmirdə soyqırım izləri aşkarladıqlarını bəyan ediblər. Cəmmü və Kəşmir hazırda Hindistanın daxilində sakinlərinin Əksəriyyəti müsəlman olan yeganə ştatdır. Qeydədəki Hindistan 1947-ci ildə Cəmmu və Kəşmiri özünə birləşdirib. Həmin dövrdə buna qarşı çıxan yerli əhali üsyanlar nəticəsində əyalətin 1/3 hissəsini azad etsə də, digər ərazilər işğal altında qalıb. Bilal Hayət tədbirdən sonra Real TV-yə eksklüziv müsahibəsində ötən həftə Azərbaycan, Türkiyə və Pakistanın parlament spikerləri arasında Bakıda keçirilən görüşü də şərh edib. Haye bucur görüşlərlə xalqlar arasında əlaqələrin daha da gücləndiyini vurğulayıb. Bu 3 ölkə arasında əlaqələri daha da yaxşılaşdırmaq üçün vacib bir görüşü idi. Speakerlərin tarixdə mühäng daşı ola biləcək bu prosesi işə salmasını yüksək qiymətləndiririk. Bu əslində onsuz da güclü olan əlaqələrin davamıdır. Qeyd etdik ki, Haye gələn ay 3 ölkənin liderləri arasında növbəti sammitin ola biləcəyini deyib.